Mütealallah. En'am suresinin 75. ayesinde buyurur. Ve kezalike nuri İbrahim'e melekutes semavati vel erz ve liyekune minel muginin. Biz gösterdik İbrahim'e yerin göğün melekutun, metafizikasın, geybin, bilinmeyenlerin, ağlın başa para bilmediği şeylerin hamısın, elmin, əzəmətli elmin, göstərdik İbrahim'e. Niyə göstərdin ay Allah? Liyekune minel muginin. Yəqin əhlindən olsun deyə göstərdik. Yəni yəqin hansı yəqin? Mənim yəqinim yox. İbrahim'in yəqini. Həqqül yəqin. Yekə yekə. Ən yekə yəqinə yetişsin. İbrahim. Aha. İndi oxuyacağım hədisi. Bunu bildin də. Oxuyacağım hədisi. Şeyx Abbas Qumi Peyğəmbərdən nəql eləyir. Harda? Səfinətül Biharda. Səhifə 553-də. Bu bir. Seyyid Haşim Bəhrani də nəql eləyir. Harda? Əl-Burhanda. 6-cı cild səhifə 419-da. Təvilül ayatda da nəql olunur cild 2 səhifə 496-da. Bir dənə fərq var. Səfinətül Biharda Şeyx Əbbas Qumi Peyğəmbərdən nəql eləyir oxuyacağımı. Təvilül ayatla Əl-Burhan İmam Sadiqdən nəql eləyir. Amma mətin eynidir. Bir damcı fərq var. O da fərq sayılmaz. Məna yerindədir. Bir dənə mətin oxuyuram. Peyğəmbər də İmam Sadiq də eynisin deyib. Nədir o? Aha. Hansı ayənin təfsirindədir bu? Saffat surəsi ayə 83. O bəzən dilləri şiyyə sözü sonradan çıxıb. Quran oxumayıb, o şiyyə sözü sonradan çıxmayıb. Və innə min şiyyətihi lə İbrahim. Saffat surəsi ayə 83. İbrahim onun şiyyələrindəndir cümləsi. Bunun təfsiri. Fəqalə aleyhisselam. İndi sən hansına qaytarsan aleyhisselamı özün bil. Ya Peyğəmbər ya Əli İmam Sadiq. İkisinə də aiddir. İnnəllaha subhanəh ləmmə xələqə İbrahim. Elə ki Allah İbrahimi yarattı. Tez-tez oxuyuram. Kəşəfə ləhu ən bəsərihi. Gözündən pərdəni götürdü. Fənəzərə fərəə nurən ilə cəmbil ərş. Gözündən pərdəni götürdü. Gördü ərşin yanında bir dənə nur var. Fəqalə ilahi. Ma hazən nur. Dedi ilahi bu nur nədir belə? Fəqilə ləhu haza nuru Muhammed səffəti. Xəlqimin arasında seçdiyim Peyğəmbərimin nurudur. Vərəə nurən ilə cəmbihi. Bir dənə də nur gördü onun yanında. Fəqalə ilahi və ma haza nur. Dedi ilahi bu nə nurdu? Fəqilə ləhu haza nuru Əli ibn Əbi Talib. Nasiri dini. Dedi, bu mənim dinimin köməkçisi Əli ibn Əbi Talibin nurudur. Və ilə cəmbihima səlasətu ənvar. Gördü o iki dənə nurun yanında üç dənə də nur var. Fəqalə ilahi və ma hazihil ənvar. Bu nurlar nədir belə? Fəqilə ləv haza nuru Fatimə. Bu Fatimənin nurudur. Fətəmtu muhibbəha minnar. Minənnar. Onu sevənləri cəhənnəmdən ayırmışam. Və nuru və lədeyhəl Həsən və Hüseyn əleyhimussalam. Yanındakı iki dənə nur da Həsənlə Hüseynin nurudur. Və rəatis ətu ənvarin qəd həffu bihim. Və üç dənə də, doqquz dənə də nur gördü ki, onların yanındadır. Fəqalə ilahi və mahazil ənvarı tisə. Və bu doqquz dənə nur nədir? Qilə ya İbrahim, ha ulail əyimmə min vuldi Əli və Fatimə. Bu da o imamların nurudur ki, Əli və Fatimənin övladlarıdır. Yatma. Fəqalə İbrahim ilahi. Dedi İbrahim dedi ilahi. Bi həqqi ha ula il xəmsə. Səni an verən bu beş dənəyə. İlla ma ərrəftəni minət tisə. Fəqi o doqquz dənənin də adını denən mənə. İbrahim Peyğəmbərdir. O doqquz nəfərin də adını de. Bunların adını dedin, onun da adını de. Fəqilə ya İbrahim. Əvvəluhum Əli ibnül Hüseyn. Birincisi Zeynul Abidin, İmam Zeynul Abidin. Əli ibnül Hüseyn. Və İbnuhu Muhammed, onun oğlu İmam Muhammed bak, aleyhisselam. Və İbnuhu Cəfər, onun oğlu İmam Cəfər Sadiq. Bəlkə tərcümə eləmiyim, imamlarınızın adını bilmirsiniz. Aleyhisselam. Və İbnuhu Musa, aleyhisselam. Və İbnuhu Əliyyun, aleyhisselam. Və, yəni İmam Rızadan. Və İbnuhu Muhammed, aleyhisselam, İmam Təqin. Və İbnuhu Ali, İmam Təqin'in oğlu İmam Hadi, onu da dəlikdə. Və İbnuhu Həsən, o birisi onun oğlu İmam Həsən əskəridir. Vəl və İbnuhu vəl hüccətul qaim İbnuhu Allahumma salli ala Muhammed ali Muhammed. Fəqalə İbrahim ilahi və seyyidi. Qulaq as, alına bax, hələ ardına bax.
Dedi, ay mənim Rəbbim və Seyyidim. Əra ənvarən. Başqa nurlarda görürəm axı mən. Əhdə qubihim. La yuhsi ədədəhum illa ənd. Onların yanında çoxlu çoxlu nurlar görürəm. O qədərdir ki, sayın elə sən bilərsən. Səndən başqası bilməz. Onlar kimdir? Qilə ya İbrahim. Ha ulai şiətuhum. Bu nurlar da onların şiyələridir. Şiətu əmirul müminin Əli ibn Əbi Talib. Təzədən bir də deyir. Əli ibn Əbi Talibin şiyələridir. Fəqalə. İbrahim'in sualına bax. Oyun çıxardı. Fəqalə bimə tuğrafu şiətuhu. Onun şiyələri nəylə tanınır? Fəqalə. Bir. Bi səlatı ihda və xəmsin. 51 rükətli namaz. Onların əlamətlərindən biri budur. 51 rükət namaz qılarlar. 17-si vacibdir, 34-ü müstəhəm. Vəl-cəhr bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahimi bəkdən deyərlər. Ha, görsən nə deyir? Ara vırdı gör. Kim demir bismillahirrahmanirrahimi bəkdən və ya heç demir? Sonra, onların əlaməti, ikinci əlamı, üçüncü əlamədir. Vəl-qunut qəblər rükü. Rüküdən qabaq qunut tutarlar. Bunlar səcdədən sonra tuturlar. Arizəm üzür. Rüküdən qabaq qunut tutarlar. 4 və təxəttüm bil yəmin. Üzüyü sağ barmağa taxarlar. Sağda varsa sola taxmaq olar. Amma sağda yoxsa sola üzüyü taxmazlar. Fə ində zalik. Bu zaman belə olduqda qalə İbrahim. İbrahim dedi. Allahümme cənni min şiəti əmirəl müminin. İlahi məni əmirəl mümininin şiyələrindən elə. Həzrət İbrahim dedi. Ha. Dedi, məni onların şiyələrindən elə. Sonra qalə, fə əxbər Allah fi kitabı. Allah da bu xəbəri kitabında deyib. Harada deyib? Saffat surəsinin 83-də. Fə qalə və innə min şiətihi lə İbrahim. İbrahim onun şiyələrindəndir. Dua edib, Allah qəbul edib, salıb Qurana, xəbər verib bizə. Təfsir bax budur. İndi ay cəmat, biraz da diqqətli olaq, biraz da diqqətli olaq. Düzdür. Çətin bir şey deyil. Ardınca bir dənə ayə gəlir. Bu ayənin dalınca bir dənə ayə gəlir. Ardınca nə deyir ayədə? Ca ərəbbəhu bi qəlbin səlim. Bu zaman o tərtəmiz, sağlam qəlblə Rəbbinə tərəf gəldi. Şiyyəsi olandan sonra ha. Rəbbinə tərəf sağlam qəlblə gəldi. Sağlam qəlb nədir? İmam Sadiq buyurur. Əlləzi yəlqa rəbbəhu və leysə fihi əhəd. Sağlam qəlb odur, Rəbbi ilə görüşəndə o qəlbdə Allahdan başqa heç kim olmaz. Sağlam qəlb ona deyirlər. İndi gəlin, buradan çıxış gedək nəticəyə. Çox gözəl bir dənə yerə çatmışıq, çox diqqətli olaq. Bitirək, da bir şey qalmayıb. Rəvayətlərdə mövcuddur ki, cənnətdəki Kövsər Fatimə salamullahi əleyhanın nurundan yaranıb. Bunu yadında saxlayın deyək. Bir dən belə hörmətlə qoy beynimi bir küncündə bağlayaq sonra bunu buna mövzuya. Mütəal Allah İnsan surəsinin 21-ci ayəsində buyurur möminlər barədə. Nə deyir? Səqahum Rəbbuhum şərabən təhura. Rəbbi onları pak şərabla sirab edəcək. Rəbbi onları cənnətdə pak şərabla pak, məst ediciliyi yoxdur onda. Pak şərabla sirab edəcək. Səqa, saqi. Burada Rəbbuhum kəlməsi Seyyiduhum mənasındadır. Yəni ağaları, onları pak şərabla sirab edəcək. Şimdi ağamız Əli əleyhissalamdır. Kovsərdə inşallah nə edəcək? Bizi sirab edəcək. Qobunu da deyim, beyinlərdə qalmasın. Rəbb sözü burada seyyid mənasındadır. Məsələn, Yusuf Peyğəmbər Quranda necə deyir? Vəzkurni ində Rəbbik. Rəbbün yanında məni yada sal. Orada nə mənası verir? Ağovun yanında məni yada sal. Bildiniz? Və Rəbb burada ağa mənasındadır. Yaxşı, yaxşı, yaxşı. Bu seyyiddən məqsəd Həzrəti Əlidir. Qalə Rəsulullah, Peyğəmbər buyurub. Diqqət eləyək. Əla və mən əhəbbə əliyyən. Kim əliyini sevə? La yəxrucu minət dünya, hətta yəşrəbə minəl kovsər. Kim əliyini sevərsə, dünyadan çıxmamış, ölməmiş kövsərdən ona içir dərlər. Nə olur içəndə?
Yani Fatimenin məhəbbətini onun bütün vücuduna dadırmamış həmin adam dünyadan çıxmaz. Əlini sevənin. Yaxşı, Fatimenin məhəbbətini dadmağın nəticəsi nə olur? Yutəhhiruhum ən kulli şeyin sivəllah. Allahdan başqa hər şeydən təmizlənir. Oldu nə? Qəlbi səlim oldu. Sağlam qəlbə bağladıq. Sağlam qəlblə dünyanı tərk etmiş oluruz.